sən elə özü kar olmaq istəyir, bilsən niyə? Çünki suallar gələcək, qalma-qaldan uzaq insandır ona görə. Redaktorumuz, necə gözəl suallar hazırlayıb sizlər üçün. Deyir ki, Seva, bu günləri xanəndələr qalma-qaldan uzaqdırlar, siz onları qalma-qalar sürükləməlisiniz ki, olsun. Niyə, niyə olmasın? Düz demirəm Nazilə xanım, özü də qeyd edib ki, şairələr də qalma-qaldan uzaq olur, amma Nazilə xanım, siz də mənim kimi, biz də sizin kimi heç də qalma-qaldan uzaq deyirik. Harada baxıram, Nazilə xanım orada bir maşallah olsun, ürək sözlərini deyil olsun. Biz deyirlər, cavabını veririk. Şeir arası sözləri deyirik. Amma indi bizə bir nəfər göstərir ki, biz ona ilişmişik. Hə, yəni demək istəyirsiniz ki, mənə ilişənin payını verirəm hər zaman. Yox, mənə indi bir örnək göstərin ki, filan kəs durduğu yerdə ona niyə onu elədin? Xınayaxda olduğu üçün daha çox qalma-qallarda olursunuz. Ola bilər, çünki əksəriyyət açıqlamalar ondan irəli gəlir. Burada artıq dava yorğan davasıdır. Burada pul var axı. Siz birincilər sırasındasınız deyə. Birinciyəm, lər yox. Birinci. Mən elə bunu işitmək istəyirdim, Nazilə xanım. Kimsə söz atıb. Siz cavab verməsiniz, valla o qalma-qal unudulub gedəcək. Hə, çox gözəl, qəşək söz dediniz, anlayıram. Mənə söz atan insanlar var ki, onları cəmaat akula bilirdi, məyərsə qarışqa da döyülmüşdər. 4 ay vıdı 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 vıdı. Siz artıq 4 aydan sonra... 4 aydan sonra da nə qarım, atam dedi ki, sənin yəqin onun yanında günahım var. Qorxundan çıxmırsan qabağına. Məni qaza gətirdilər, çıxartdılar. Mən neyliyim, qardaş? Mən neyliyim? Mənə başa salın, neyliyim? Susursan, susursan, abrına qısılırsan. Görürsən qabağındakı abırsızdır, çıxırsan yerinə otuzdurursan. Amma baxın, indi mənə bir şey də maraqlıdır. Təbii ki, öndəsiniz, onun üçün qalma-qallar da çox olursunuz. Hədə, bacıma niyə ilişmirlər? Amma burada əyləşən xanəndələrimiz də, maşallah olsun, sənətləri ilə, daha sonra ifaları ilə seçilərlər sırasındadırlar. Yeri gəlmişkən, xaricdə Azərbaycanı yüksək səviyyədə təmsil edib, birinciliyi ilə, qalibiyyətlə Azərbaycana dönüb. Amma yenə də bunların adı nədənsə qalma-qalda, belə deyim də, hallanmır. Amma estrada müğənniləri olsun, sonra toya, bunlar da toya təbii ki, daha çox gedir. Elə bəlkə də bizdən çox gedir, bizdən çox pullar var, sadəcə gizlədirlər, ağıllıdırlar. Biz hər şeyimizi olmayanı da ortalığa çıxarıq ki, bu məndə var. Bəli, yalandan, onu bunun evində veli çəmək. Allaha çox şükür, hər onu eləməmişəm. Onun bunun maşından minib, yalandan mənim maşını da demək, prakata şuba giyinmək. Amma bunları kimlər eləyir? Nazilə xanım sizə qısa aradan sonra deyəcək təbii ki, gözünüz bizdə olsun.